Bir neçə gün öncə Ayrbeyin nefirində işıqlandırılan şəhid bulağına su sayğacının qoyulması məsələsi artıq öz həllini tapıb. Azərsu Açıq Səhmdar Cəmiyyəti şəhid bulaqlarının su sərfiyyatının aylıq ödənişini öhdəsinə götürüb. Kanal gəlib çəkəndən sonra bizim bulağı təşəkkürümü bildirirəm. Tez bir zamanda, elə demək olar ki, bir 24 saat ərzində gəldilər, sayğacı söktülər. Çox sağ olun, Allah köməyinizdə dursun. Siz ki, şəhidlərin arxasında durmuşsunuz, Allah da sizin arxanızda dursun. Artıq Mingəçevir şəhərindəki 6 şəhidin adını daşıyan bulaqdakı smart kart tipli sayğacılar sökülüb. Ancaq suyun sotunun aparılması məqsədi ilə digər mexaniki sayğac quraşdırılıb və ödənişini şəhid bulaqlarında su sərfiyyatının ödənişini Azərsu Açıq Səhmdar Cəmiyyəti öz üzərinə götürüb. Sayğacıların pulunu ödəməkdən azad olan sakinlər israfa yol verməməsi üçün bulaqlara özləri nəzarət edəcəklərini deyirlər. Elnarə İbrahimova, Cahid Baxşəliyev, Mingəçevir.